Çox vaxt mənə irad tuturlar ki, mən bu mövzudan danışanda 2010-cu illərdən sonrakı hadisələri bir növ toxunmuram. Yəni mən daha çox köklənirəm 90, 80 və 90-cı illərə. Bunun səbəbi budur ki, 2010-cu illərdən sonra baş verən bütün o proseslərin hamısının informasiyaları əlçatandır. Yəni bugün internet bizə imkan verir ki, konkret bir ili götürüb orada hansı hadisələrin baş verdiyini öyrənmək üçün biz material toplaya bilərik. Amma 80 və 90-cı illər bizim üçün daha uzaqdır. Həm də ki, materiallar yoxdur və zaman da keçir. Bu 10 illiklər qalır arxada. Yalnız həmin dövrü görən insanların yaddaşında qalan məlumatlardan başqa heç bir mənbə mövcud deyil. Outro Rap'in təhlilli kitabı iyul ayında çap olunub, bu ilin iyulunda. Bundan əvvəl Intro Rap'in tarixi kitabı çap olunmuşdu, təxminən 4 il əvvəl, 2018-ci ildə. Bir qədər ara vermişdim, əslində fikrim yox idi bunun davamını yazmağa, amma get-gedə dünyanın əksər ölkələrində, həm də Azərbaycanda bu janr özü, həm də bununla bağlı olan elementlər çox populyarlaşmağa başladı. Ümumiyyətlə, hazırda dünyanın əksər ölkələrində rap musiqisi ən populyar musiqi janrıdır. Bunu biz müxtəlif təşkilatların yaydıqları hesabatlarda, statistikalarda görə bilərik. Nümunə üçün birini deyə bilərəm. Deməli, Amerikada bir şirkət var, Nielsen Holding PLC. Bu şirkət marketinq və media səviyyəsini hesablayır. 2017-ci ildə onun təqdim elədiyi statistikada göstərilmişdi ki, rap musiqi janrı populyarlıq baxımından artıq 50 illik dominant mövqeyini saxlayan rock musiqisini də qabaqlayıb ötüb keçib və rap həmin dövr üçün 2017-ci il üçün ən dünyada populyar janr hesab olunurdu və növbəti illərdə 2018-dən bu günə qədər ilbəil o hesabatlar, statistikalar göstərirdi ki, rap populyarlığını daha da artırır. Və xüsusilə də son illərdə də Azərbaycanda həm rap battle-larda çox populyarlıq qazanır, həm bu musiqi və bundan törəyən digər janrlar çox kütləviləşir. Və xüsusilə qeyd eləmək istəyirəm ki, bu kitaba ön söz yazan Fidan Cəfərova daha çox motivasiya verdi mənə. Beləliklə də kitab çap olundu. Kitabın içindəkilərə keçməmişdən əvvəl bir zəruri qeyd var, onu bildirmək istəyirəm. Deməli, çapdan qabaq Word formatında mən bir neçə nəfərə göndərmişdim oxuması üçün. Qeyd eləmişdilər ki, dili qəlizdir, biraz qəliz yazılıb və daha çox, belə deyək ki, şikayət edirdilər. Şikayət ondan ibarət idi ki, çox akademik yüklənib. Eyni zamanda çap olunandan sonra kitabla tanış olan bir neçə nəfər də bunu mənə dedi. Əslində müəyyən qədər bununla razılaşıram. Çünki birinci kitabda əsasən tarixi faktlar idi. Tarixin dili də nisbətən daha belə bəsit, sadə olur. Burada həm bir neçə elmi müstəvidə müqayisələr, təhlillər aparılıb, ola bilər terminologiyalara görə, yaxud mətnin ümumi o spesifik üslubu qəlizlik görüntüsü yarada bilər, amma ümumi halda heç bir qəlizlik görmürəm. Yəni buna necəsə cavab vermək, fikir bildirmək lazım idi. Ona görə burada xüsusi qeyd elədim. Və kitabın içindəkilərə keçəndə qeyd edeyim ki, 2 hissədən ibarətdir kitab. Birinci hissədə rap janrı ibarət olduğu komponentləri ayrı hissələrə bölünüb və hər bir komponent ayrılıqda təhlil olunub. Ümumi götürəndə rap musiqisi bir qədər mürəkkəb janrdır, çox komponentli janrdır. Amma burada daha çox 3 əsas komponenti götürdüm. Beat, flow və lyrics. Beat rapdə musiqi payıdır, flow söyləmə, deyiliş payıdır, lyrics də mətn, sözlərdən ibarət bir komponentdir. Bunların hər birini musiqişünaslıq, ədəbiyyatşünaslıq və recitativ deklamasiya üzərində təhlil eləməyə cəhd eləmişəm. Digər komponentlərə də orada qismən toxunulub və bundan başqa rap musiqi janrı hip-hop submədəniyyətinin bir qoludur.
səs və söz komponentidir hip-hop submədəniyyətinin. Ümumilikdə hip-hop submədəniyyətinə də böyük yer verilib və bunlardan savayı rep treklərinə çəkilən kliplər də psixoanalitika müstəvisində təhlil olunub. Müəyyən vaxtlarda müəyyən şəxslərin dilindən biz eşidirdik ki, rep janrı meyxana ilə müqayisə olunur. Mən bununla heç vaxt razılaşmırdım. Ona görə də qərara gəldim ki, replə meyxananın da müqayisəsini aparım. Orada bir kiçik hissədə onların müqayisəsi də əks olunub. Kitabın ikinci hissəsində isə daha çox bu janrın Azərbaycana gəlməsi, xüsusilə də 1980-ci illərdə Azərbaycanın Sovet İttifaqının tərkibində olanda hansı şəraitdə, hansı ab-havada bu janr necə gəldi Azərbaycana və Azərbaycanda hip-hopun başqa qolları artıq mövcud idi. Onlar necə təkan verdilər bu musiqiyə. Heç kimin indiyə qədər araşdırmadığı, heç kimin tədqiq eləmədiyi bu kiçik hissə 80-ci illər orada araşdırılıb və daha belə geniş şəkildə yazılıb. Bir də müstəqillikdən sonra 90-cı illərdə ümumi şərait, ab-hava, proseslər necə gedib, hansı hadisələr baş verib, kimlər olub, onlar geniş şəkildə yazılıb. Çox vaxt mənə irad tuturlar ki, mən bu mövzudan danışanda 2010-cu illərdən sonraki hadisələri bir növ toxunmuram. Mən daha çox köklənirəm 90, 80 və 90-cı illərə. Əslində doğrudan da belədir. Sadəcə bunun səbəbi budur ki, 2010-cu illərdən sonra baş verən bütün o proseslərin hamısının yəni informasiyaları əlçatandır. Yəni bu gün internet bizə imkan verir ki, hansısa bir konkret bir ili götürüb orada hansı hadisələrin baş verdiyini öyrənmək üçün biz material toplaya bilərik. Amma 80 və 90-cı illər bizim üçün daha uzaqdır. Həm də ki materiallar yoxdur. Yəni bu daha və zaman da keçir. Bu 10 illiklər qalır arxada. Yalnız həmin dövrü görən insanların yaddaşında qalan məlumatlardan başqa heç bir mənbə mövcud deyil. Mən buna görə daha çox fokuslanıram 80 və 90-cı illərə və hip-hop submədəniyyətinə aid olan bütün qolları araşdıranda daha çox bu 2-10 illik üzərində yazıram yaxud danışıram. Əslində daha yaxşı olardı ki, bizim üçün yad yaxud gəlmə sayılan, yad belə deyək ki, qərb ölkələrindən idxal olunan musiqi janrlarının hamısı haqqında araşdırmalar olsun. Məsələn, rock musiqisi olsun, reggae, R&B və xüsusilə də rap musiqisi. Çünki bayaq qeyd elədiyim kimi bunlar çox populyarlaşır. Dünyanın əksər ölkələrində də, Azərbaycanda da. Ola bilər ki, hazırda bunlar azlığın dinlədiyi musiqi olsun, azlıq bir kütlənin. Amma belə olsa belə hətta bu musiqilərin hamısının həm Azərbaycan mədəniyyətində, həm də bir musiqisində bir az da olsa öz payı var. Birinci xüsusilə bu kitab rap musiqisi ilə məşğul olan MC-lər üçün daha faydalı ola bilər. Vaxtaşırı biz mediadan reperlərin müəyyən informasiyaları səsləndirəndə onların həqiqətə uyğun olmadığını görürük. Məsələn, bunu nümunə çəkmək olar ki, indiyə qədər də rap musiqisinin yaranandan etiraz motivli olduğunu əsas gətirirlər ki, rap birbaşa etirazdan yaranıb, amma halbuki etiraz növbəti 10 illiklərdə başlayıb. Bu başlayanda əyləncə üzərində, klublarda sadəcə vaxt keçirmək üçün və yaxud kütləni ələ almaq üçün, kütləni daha çox qızışdırmaq üçün söylənilən belə kupletlərdən ibarət olub 70-ci illərdə. Və 80-ci illərdə Amerikanın qərb sahillərində bu janr populyarlaşmağa başlayandan sonra daha çox etirazı biz oradan eşitməyə başladıq. Uzun sözün qısası, bu musiqinin kökü etirazdan gəlmir. Və yaxud rap sözünün akronim kimi qeyd edirlər. Rhythmical American Poems, yaxud Radical American, yaxud African Poems. Bu cür abreviaturalardan ibarət olduğunu deyirlər. Amma halbuki bunun da heç bir əsası yoxdur və bu fikirlər ingilis dilli olmayan ölkələrdə geniş yayılıb. Yəni bu sadəcə rap, döyəcləmə, səs, biz nə isə taxtanı və yaxud dəmiri döyəcəyəndə o səs çıxır, ona rap deyirlər isim kimi. Fail kimi isə to rap demək, söyləmək mənasını ifadə edir. Yəni janrın adı da buradan yaranıb. Bunlardan savayı bu kitab eyni zamanda ümumiyyətlə rap musiqisi ilə məşğul olmayan və bu işin içində olmayan, deyək ki,
tək reperlər deyil də, burada beatmakerlər var, promoterlar, prodüserlər var və digər işləri görən, amma rep musiqisinə aidiyyəti olan şəxslər var. Onlardan olmayan, ümumiyyətlə bu mühitə heç bir aidiyyəti olmayan şəxslərin də oxumağında fayda var. Çünki burada deyək ki, ədəbiyyatla maraqlanan insanlar üçün maraqlı ola bilər ki, oxuyub orada baxıb müqayisələrlə tanış ola bilərlər və yaxud özləri də müqayisə edə bilərlər ki, çap ədəbiyyatı ilə rep musiqilərinə yazılan mətnlər arasında hansı uyğunluqlar var və yaxud fərqliliklər var. Yaxud musiqi ilə ümumiyyətlə məşğul olan insanlar üçün maraqlı ola bilər. Yaxud Azərbaycanda ümumiyyətlə 80-90-cı illərdə gənclərin harda əyləndikləri və xüsusilə də Sovet imperiyasının mövcud olduğu son 10 illiklərdə, 1980-ci illərdə Azərbaycanlı yeniyetmələrin, gənclərin necə əyləndikləri, onların hansı submədəniyyətlərə meyl elədikləri, qeyri-formal təşkilatların hansı şəraitdə fəaliyyət göstərdikləri ilə tanış ola bilərlər.